Xəbər verdiyimiz kimi xalq artisti Brilliant Dadaşovanın bacısı oğlu Zaur Məmmədov həbs edilib. Zaur Məmmədov həm də əməkdar artist Mehriban Xanlarovanın keçmiş həyat yoldaşı olub. Zaurla Mehriban illər əvvəl ailə qurub, amma onların nicahı uzun çəkməyib. Cütlük bir müddət sonra ayrılıb. Zaur Məmmədov 2006-cı ildə ikinci dəfə evlənib. Onun bu nicahı isə 7 il çəkib. Qeyd edək ki, Bakı Ağır Cinayətlər Məhkəməsində narkotik vasitələrin satışında ittiham olunan 1973 təvəllüdlü Məmmədov Zaur Arif oğluna hökm oxunub. Hakim Siyavuş Hacıyevin hökmü ilə Zaur Məmmədov 5 il müddətinə azadlıqdan məhrum edilib.